Venezuela ölkələrin ərazi bütövlüyünə, suverenliyinə hörmətlə yanaşır. Qoşulmama hərəkatının əsas pillərindən biri də budur. Qalay News xəbər verir ki, bunu Venezuelanın Xarici İşlər Naziri Jorge Arreaza Bakıda Qoşulmama hərəkatının Xarici İşlər Nazirlərinin Şurasının iclasında bildirib. O bildirib ki, dünyada ölkələrin xarici təcavüzə qarşı müqavimət göstərməsi, qorunması vacibdir. Lakin təəssüflər olsun ki, bugün işğal hərbi siyasi müdaxilənin şahidi oluruq deyə o əlavə edib.